Quliyev və Aydın Dəmirov iştirak ediblər. Azərbaycan Milli Elmlər Akademiyasında görkəmli alim və tanınmış ictimai siyasi xadim akademik Vəli Axundovun anadan olmasının 100 illiyi münasibətlə tədbir keçirilib. Akademiyanın prezidenti Akif Əlizadə bildirib ki, 1959-69-cu illərdə Azərbaycana rəhbərlik edən Vəli Axundov ölkənin ictimai siyasi həyatında səhiyyənin tibb elminin inkişafında mühüm işlər görüb. Vəli Axundov AMEN-in vitse-prezidenti və ölkənin səhiyyə naziri vəzifələrində çalışıb, səhiyyə və müxtəlif sahələrin inkişafına böyük töhfə verib. Görkəmli alim 1972-ci ildən ömrünün sonuna dək virusologiya, mikrobiologiya və gigiyena institutunun direktoru vəzifəsində çalışıb. O bir alim olaraq, bir ictimai xadim, dövlət xadimi olaraq o 10 il Azərbaycan Respublikasına rəhbərlik edib və bu illər ərzində Azərbaycan, həm Azərbaycan özü, həm də onun elmi inkişaf etmişdir. Mən Vəli müəllim keçdiyi həyat yolu çox şərəfli, çox mürəkkəb bir həyat olmuşdur. Buna baxmayaraq, hər bir mərhələdə, hər bir etapda akademik Vəli müəllim Axundov öz simasını, öz bacarığını, öz təşkilatçılıq qabiliyyətini, sadəliyini göstərə bilmişdir.